Viyana'daki nüvə danışıqlarının ləng irəliləməsi İranı qane etmir. Ölkənin Xarici İşlər Nazirliyinin sözcüsü Səid Xətibzadə keçirilən mətbuat konferansında belə deyib və bildirib ki, 7-ci raundda İranın irəli sürdüyü təşəbbüslə bağlı danışıqlara razılıq vermək çox vaxt aparıb. Birləşmiş Ştatlarla yazılı şəkildə fikir mübadiləsi aparıldığını da qeyd edən Xətibzadə bildirib ki, konsensusa nail olmaq qarşı tərəfin əlindədir. İran və Eyalatı Muttahidi İran və Birləşmiş Ştatlar nüvə proqramı ilə əlaqədar bir-birlərinə qeyri-rəsmi qaydada fikirlərini bildiriblər. Birləşmiş Ştatların İrana qarşı tətbiq etdiyi sanksiyalarının ləğvi, nüvə sahəsindəki öhdəliklər, Ağ Evin beynəlxalq münasibətləri və İranın nüvə sazişini oyuncağa çevirməməsinə zəmanət verməsini təmin etmək şərtləri qeyd olunur.